Sadıqova Fatimə. Mənim 8 yaşım var. Mən 249 sayılı nömrəli məktəbdə oxuyuram və 3A sinifi. Anamın adı Səmadır. O rəqs müəlliməsidir. Atamın isə adı Elşəndir. O da rəqs müəllimidir. Qardaşım da məktəbdə oxuyur. O da rəqslə məşğul. Məni başqa iştirakçılardan fərqləndirən rəqsimdir. Mən istəyərdim ki, mənim rəqsimi daha çox Aygün xanım bəyənsin. Ay, sən nə qəşəngsən. Xeyr. Bəs kimlə gəlmişsin? Anam. Adı nədir sənin? Fatimə. Fatimə. Fatiha. Sən nə edəcəksən? Rəqs eləyəcəksən. Bəli. Hansı mahnını? Hint. Sən biz buradan baxırıq. Yaxşı oyna, yaxşı. Bacardığın qədər qəşəng oyna. Uşaqlıq xanı tanımısan? Tanıyıram. Abo, krasav çıxdı da, yaraşıqlı bir oğlandır. Uğurlar sənə. Getdi, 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 getdi. Ayyav, ayyav, ayyav. Neçə ildir məşğul olursan rəqs? 8.
Mən 9 ildir məşğul olan, 3 yaşımdan başlayıram. Və 8 yaşım var, 9 ildir məşğul olsa 3 yaşımdan başlamışam. O riyazət müəlliminə deyəsən ki, gəlsin gələndə bir səninlə rəqs eləsin burada. Rəqs eləməyi... Əzizim. Bəli. Bu gərəkdir belə. Hind rəqsi. Sən aldın orada. Bəli. Hind rəqsi. Yaxşı. Deyin mənə görüm, harada oxursan, nəyinlə məşğulsan sən? Mən Xətai rayon mədəni mərkəzində oxuyuram. Aha. Məşğul olan. Sən bizə də Azərbaycanlı Fatimə adı ilə indirəksləri bərabərdir artıq neçə ildir. Hələ. Fatimə kimsə mütləq indirəksləri bacarmalıdır. Bizə belə deyir. Bu rəqsi kim öyrədi sənə can? Bu rəqsi mənə Fatimə mənim öyrədi. Bəli. Yəni məntiqi. Fatimə gəldi, Fatimə rəqsi. İndirəksi öyrədi, yəni dediyim kimi yəni bir-birinə bərabər. Bacın, kardeşin var. Kardeşim var. O haradadır? O haradadır? O məktəbdə. O dələksin. Bəli. Ən çox məmsələ yaxışıma gəldi səndə. Rəqsiz adı hər plan çox gündür. Sən düz cizgilərin var, hər şeyi yaxadın, hər şeyi yaxadın. Heç mən ömrümdə belə rəqsin edilmədim. Çox sağ ol. Sən də sağ ol, ən çox. Mən ürəkdən sənə hədiyyələm. İstəyir, bu sonqanı bağışlayın sənə. Malik əmi də istəyir, sənə darsın, utanır. Malik əmi danır. Buyur, Malik əmi. Bir qayış ilə. Sən elə şirinsən, mən sənə çörəyin üstünə qoyub yiyəcəm. Mən sənə hədiyyələm. Bədə, mən narahat olmur, Malik dəyədir, fikri vermə. Hər dənə qan olur Malik dəyədir, belə şeydən olur. Gələn, bura gəlir, bir yap. Ha, damaq! Mən sənə hər deyirəm. Cəhsən. Sən də sağ ol. Fatimə, mən sənə yox söyləyə bilmərəm. Mən də sənə hər deyirəm. Bəli, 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 hə. Öpürük səni minnətdarıq, istedadlı qız, həmişə istedadlı ol. Sağ ol. Sağ ol.